Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistan ateşkəsə riayət olunması haqqında razılaşmanı yenidən kobud surətdə pozub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, iyulun 29-u saat 02:45-dən 03:40-adək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basar-Keçər rayonunun yuxarı Şorcu kəndi istiqamətində yerləşən mövqelərdən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik kəndi istiqamətindəki mövqelərinə avtomat və qumbaratanlardan atəşə tutub. Mövqelərimiz tərəfə 10-12 ədəd bir əl qumbarası da atılıb. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.